Səhər davam edir. LED lampalardan danışdıq. O həmin otaqda tutaq ki, hansı bir otaqda o LED lampaları varsa, məsələn, dediyim o mühit üçün. O işıqlandırır öz yerində. Dedim, o qapalı mühit üçün. Gələk o pərdələrdə olsun və o evi işıqlandırır da maraqlı mənələ gəlir ki, atmosferi yanır, gözəl bir çıraqlı bir mühit yarana bilər. Bəzən də əksinə, işıqdan qorumaq üçün doğrayıq. Axşamlar, məsələn, elə gündüz saatlarında da işıqın evə düşməməsi üçün pərdələrdən və sənin söylədiyində jaluzilərdən istifadə olunur. İstənilən evin interiyerində düşünürəm ki, ona istifadə etmək olar və son zamanlarda müxtəlif çeşidləri onların mövcudur. Özür ona, elə arasında daşa jaluz deyirlər, amma tam adı jaluzi, fransız sözüdür. Özür də mənası qısqanmaqdır. Qısqançılıq deməkdir. Qısqanmaqdır, maraqlıdır. Yəni bu pərdə qısqançılıq bilməm, tarixinə toxunulacaq yoxsa yox, amma jaluzilər bugün əhəmiyyətli bir mövqə tutur, yəni tutmaq ki, evdə, həmsən dediyin kimi işıqdan qorunmaq üçün. Təlimat rubrikası isə bizə elə məncə jaluzinin sirlərini açacaq. Pərdə və ya jaluzi istifadə edəcəyimizə evin interyerindən pəncərənin formasına asılı olaraq qərar veririk. Çünki artıq jaluzilərində pərdələr kimi fərqli çeşidləri mövcuddur. Onları istənilən dizaynda, quruluşda tərtib etmək olar. Jaluzilərin müxtəlif növləri var. Silüet tipli jaluzlar, ikili ştorlar, zebra tipli, vertikal tipli jaluzlər var. Jaluzləri seçərkən nəyə diqqət etməli? İlk növbədə başlayaq silüet tipli jaluzlərdən. Silüet tipli jaluzlər daha çox mətbəxlərdə, uşaq otaqlarında istifadə olunur. Bu tipli jaluzlər də var. Bunlar Yapon ştoru gedir. Bunlar daha çox ara kəsmələrdə istifadə olunur. Jaluzilərdən vanna otağı, mansard, mətbəx, uşaq, hətta qonaq otaqlarında belə istifadə etmək mümkündür. Formasına görə üfüqi və şaquli olur. Materialı isə evin interyerinə uyğun seçə bilərsiniz. Plisələr daha çox profillərdə istifadə olunur və yaxud da tavanlarda, hansı ki, əyri pəncərələr, oval pəncərələr olur, orada istifadə olunur və dəmir jaluzlər də var. Dəmir jaluzlər daha çox iş yerlərində, ofis tipli müəssisələrdə istifadə olunur. Yeni texnologiyalar sayəsində artıq otağa düşən işığı artırıb azaltmaq üçün pəncərəyə yaxınlaşmağımıza ehtiyac yoxdur. Pult vasitəsilə uzaqdan idarə olunan jaluzilər bu baxımdan köməyimizə çatacaq. Fərdə Rəhimova, Emin Tağıyev, Telesəhər.